Bu kadrlar nə dəbdəbəli köpük vannasından, nə də təbiətin möcüzəsindən deyil. Bu mənzərə Azərsu Açıq Səhmdar Cəmiyyətinin yaranmasına imkan yaratdığı, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin isə göz yumduğu Sabunçu rayonu ərazisində yerləşən Pirşağı çimərliyindəndir. Sabunçu rayonu ərazisində kanalizasiya suları təmizlənmədən birbaşa Pirşağı çimərliyinə axıdılır. Kanalizasiya sularının üfunət qoxusundan ərazilərə yaxınlaşmaq mümkün deyil. Həmçinin suların təmizlənmədən axıdılması Xəzər dənizin çirklənməsinə səbəb olub ki, bu da nəinki ekologiya, hətta insanlar üçün belə təhlükə mənbəyidir. Hal-hazırda ekoloji fəlakətə səbəb ola biləcəyi Pirşağıdayam. Daha dəqiq desəm, Pirşağıda diametri 1.50 olan çirkab suların axıdıldığı borunun yanındayam. Çirkab suları ilə bərabər kimyasal maddələrin də axıdıldığı köbüklərdən bəllidir. Həmin bu sular birbaşa olaraq xüsusi borular vasitəsilə cığıra, cığırdan isə birbaşa olaraq dənizə axıdılır. Aidiyyatı qurum, Ekologiya və Təbii Sərvətlər Nazirliyi çimərli mövsümü ərəfəsində bu əraziləri çimərliyə gələn insanlar üçün uyğun hesab edir. Onu da əlavə edək ki, bu ərazidə hansı ki axıdılan çirkab sulardan 1 metr, 2 metr məsafədə gördüyünüz kimi xüsusi istirahat mərkəzləri quraşdırılıb ki, bu da bu əraziyə gələn sakinlərin intensivliyindən xəbər verir. Çimərliklərin monitoringi ilə bağlı 2019-cu ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatında bildirilir ki, Pirşağı çimərliyi ərazisində dəniz suyu çimərlik məqsədi ilə istifadəyə tam yararlıdır. Amma deyəsən, Ekologiya və Təbii Sərvətlər Nazirliyi monitoring apararkən yolu bu ərazilərdən keçməyib. Çünki inanmaq istəyirəm ki, bu mənzəriyə Ekologiya və Təbii Sərvətlər Nazirliyi də biganə qalmazdı. Təbii ki, bu mənim inanmaq istədiyim həqiqətdir. Nazirlikdən isə bildirdilər ki, Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən artıq araşdırmalara başlanılıb. Araşdırmaların nəticələri və görülən tədbirlər barədə məlumat veriləcək. Görünən dağa nə bələdçi? Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin də fikrini, daha doğrusu onların da rəyini aldıq. Düzü, eşitdiklərimiz bizi sözün əsl mənasında təəccübləndirdi. Bugünləri Pirşağıdır, Kürdaxanıdır. O istiqamətdə mərkəzləşmiş kanalizasiya infrastrukturu qurulmayıb və həmin ərazidə bugünləri tullantı suları birbaşa Xəzər dənizinə axıdılır. Amma baş planda həmin qəsəbədə, yəni Pirşağı qəsəbəsində müasir tipli bioloji tullantı təmizləyici qurğunun tikintisi nəzərdə tutulub, artıq qurğunun tikintisi yekunlaşmaq üzrədir. Eyni zamanda da biz artıq həmin o qurğunun gətirici xətlərinin tikintisini həyata keçiririk. Elə yanvar ayının əvvəllərində həmin o gətirici qurğun tikintisi ilə bağlı tender prosedurları yekunlaşdı və artıq o gətirici qurğu hazır olandan və qurğu işə düşəndən sonra artıq o böyük bir ərazidə tullantı sularının qarşısı alınacaq. Ümumiyyətlə, həmin o tullantı su təmizləyici qurğu Bakı ətrafı 11 qəsəbənin çirkab sularının həmin bioloji qurğuya yönəlilməsi və orada təmizlənə kənarlaşdırılması nəzərdə tutulur. Amma hal-hazırda bəli, orada həmin ərazidə həmin o qurğu işləmədi, qurğu tam hazır olmadığından istismara və belə deyim, əsas kollektorlar və paylayıcı, toplayıcı şəbəkələr qurulmadığından elə bir çox açıq kanallarla tullantı suları birbaşa Xəzər dənizinə axıdılır. Anar Cəbrayılının sözlərinə inansaq, bizim illərdir bəhbəhlə sahilində istirahət etdiyimiz, suyunu dərman bildiyimiz, çimdiyimiz Pirşağı suları kanalizasiya sularından başqa bir şey deyilmiş. Baku TV-nin araşdırdığı bu məsələyə ümid edirik ki, tezliklə aidiyyatı qurumlar cavab verəcək. Bu ekoloji fəlakətin, hətta belə demək mümkündürsə, insan fəlakətinin qarşısı tezliklə alınar və bu işə biganə yanaşanlar isə öz layiqli cəzasını alarlar. İlkin Həsənli, Elgün Hümbətov, Səma Cəmal, Baku TV.